Salamlar dostlar, xoş gördük hər birinizi. Yepyeni bir video ilə qarşınızdayam yəni, dostlar. Bu gün fərqli bir konseptlə qarşınızda olacağam dostlar. Deməli, bugünkü serimizin adı isə ə, Ermənilər haqqında onların düşüncələrini alacağıq dostlar. Hə burda 1-2 dostumuz var. Bir dostumuz artıq rəhmətə gedib. Hə salam dostlar, xoş gəlmisiz. Rüstəm, salam. Salam, salam. Hə bu Rüstəmdir. Digər tərəfdəki Seymur. Seymurdu vampir vampir hər vampir deməli kimdən başlayaq kim ürəy sözlərin birinci demək istəyir Cəbəri, Rüstəm dan başla gəl bə Rüstəm mikrofon zadım sənə mikrofona da oxşamır 2014-də boş ver görə de Deməli Rüstəm özün görürsən də buyur, buyur. Erməni barbarlığın Erməni şərəflərinin özün görürsən də yəni qısaca 1 dəqiqə ərzində nə deyə bilərsən ürəyindən keçənləri degin Burda nə bildirmək istəsən. <laughs> Buyur. Ermənilər bizim torpaqları alma, almaqları ilə səfir addılar. Aha. Yəni o on da onların deyil, yalanın deyirlər ki, bizim torpaq idi, yani indi aldıq. Patniyan indi başını bilmir hələ <laughs> 90. Aha. İndi ona nə demək istəyirəm ki, ayıb yoxdur bizdən şəhidlər oldu. Allah hamsını rəhmət eləsin. Allah qəna qəna yani, rəhmət eləsin. Təşəkkür edirəm. <laughs> indi sa qalanlardır. Yenə də bizə indi şey var. Eh. Təhəttür var. Eyb yoxdur. Heç danmaz. Dürə cənnət olsun. Dür düzdür. Yenə də yaxşı oldu da deyəndə yani portaqalları almaqımız dəyişilmirdi də. Hə. Ona sərləşər. Oldu. Keçək. Keçək <laughs> <Çınar gülüyor> vampirə. Dostlar, biz uh, dostlar düzdür. Ha, bu Ermənilər deyir ki, bu Patrikidəki bu Donusxana var, orada ki kilsə o da onların da o o barədə nə deyə bilərsiz. Mən belə ancaq görək onun barədə danışıdı, söyüş deyir <laughs> məsələn. Dostlar, bilirəm bu videodan söyüş yolu <laughs> öyrənmirəm onları. Onları itiqovan kimi qovmuşuq, amma bu yolda çox qurbanlar vermişik, amma Ya da şəhidlərimizin ruhu şad olsun. Bütün şəhidlərimizə rəhmət eləsin Allah inşallah. Yerləri cənnət olsun. Vampir gəlmə, vampir gəl sənlə də sorğu eləyək. Buyur vampir. <laughs> Denəmir ürək sözləri. Ağzı <laughs> ağzı. Gəl vampir, gəl sən də ürək sözlərinlə başla görə hardan istəsən girə bilərsən. Və Allah bütün şəhidlərimizə rəhmət eləsin. Əlbəttə ki, Qarabağ bizimdir. Ermənlər heç kimdir. Bəli, bəli. Yəni necə demişisə elə də elətdik aldı Qarabağını. Paşinyanlık hit qovan kimi qovdu da. Qovulmalı idi, qovulmalı da sənə də uğurlar qaqa. <laughs> sağ olun qardaşlar, Allah razı olsun. Dostlar, buradaki dostlarımızın da ürək sözlərini aldıq, ama çoxunuz bilirsiniz ki, yəni ürək sözləri bu değil Burada V harfinden başlayıb P hərfindən qutarmalı idi, biz daha mədəni şekilde dedik. İtiqovan kimi qovduğumuz. Aha, uşaq izleyicilerimiz de var ona göre Bilen bilsin de bilen öz alamında söylesin Keçek <tık đva> növbət <Undga> Aha vampir kardeşim Ermeniler hakkında fikri video bilersen buyur Ne oldu Paşinyan? Bir daha salam dostlar. 2-ci rubrikamıza keçmişik dostlar və burada Azərbaycan dostumuzla oynadıq. Amma olmadı ki, söhbət elə lobi-də sorğumuzu keçirəcəyik dostlar. Dostum, xoş gəlmisən. Tamam. Deməli dostumuz bu gün sorğu var, deməli sorğuda oldu ki, Erməni barbarlıqları, şərəfsizlikləri haqqında nə fikirləşirsən, dostum? Ürəkdən danışa bilərsən, buyur. Ermənlərin şərəf, şərəfsizliklərin, hətta dördü yoxdur. E, yəni e. onlar şərəfsizlər, çox tərifsiz. Bizim əskərlərimizə partdan vurub e ayaqları ilə tapdalırlar, belə öldürülürlər. Yəni çox pis adamdarlar olar. Hətta hüdudu yoxdur onların üzürsən. Allah şəhidlərimizə yenə də rəhmət eləsin. Allah bütün şəhidlərin ailələrinə səbir versin. Başda heyxanlarına səbir versin. Amin əzizim, amin. Başqa demək istədiyin nəsə varma, dostum? Yo, yo, çox. Çox söz demək olar bilirəm, amma <laughs> biri-bir qəpiyən aldım da. <laughs> Dostlar, sağ olun. Gələn videolarda görüşmək ümidi ilə öpürəm ağınızı.